Verilişin sponsorları: Ruski Vkus, Qızılquyu Limonadları. Bu da bizim doğma Bakımızdan 400 kilometr aralıda yerleşen müasir Şəmkirimiz. Hər zaman Şəmi və Şöşü deyərdik. Amma bu dəfə Şəmi Şöşüsüz vacib bir məsələ üçün gedib Şəmkirə çıxdı. Yey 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 yey. Yey yey yey. Yey yey yey. Ey, pero acá no perdas el tiempo, aprovecha el momento y tranquila, déjate llevar, échate pa' acá, dale, vamos ya, que llegaron los kilas. Trrrra, tranquila, dale baby, dale que tú no haces fila. Trrrra, tranquila, dale baby, que tú eres la que más domina. Impresionante, demasiado elegante, vamos a ser lo más que brille como un diamante. Hey, buna bax, hey, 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 dur ayağa. Neçə oğlansan, səhərdəsən, haradasan, saat 5-dən səni gözləyirəm burada. Saat 5-dən səni gözləyirəm, və saat 5-dən səni gözləyirəm, haradasan sən? Saat 5 deyəndə ki, indi saat 5-dir, 1 dəqiqə, 6-ya işləyib 1 dəqiqə, 1 dəqiqə indi gecikmişəm də üzr istəyirəm, fəlakət. Sənə 1 dəqiqə gecikmişəm, məzələsən mənlə, səhər saat 5-dən səni gözləyirəm burada. Yatmışam da zaftırıqsa deyirəm. Nə səhər saat, mən sənə demişəm ki, fəlakət, 5-də görüşürük Şəmkirin qabağında. Səhər saat 5-dən də, səhər saat 5-dən. Səhər demişəm mən sənə. Axşam demişsən, axşam demişsən. Normal insanlar deyəndə ki, saat 5, razı bilirlər ki, axşam saat 5. Normal insanlar deyəsən də, mənə deyirsən ki, səhər saat 5-də səhər görürsən. Günümüzə baxdı, bizim günümüzə. O şey yəni, oğlundan, oğlun, oğlundan. Nə oğlun, hə? O oğlun yox idi, o yanında gədə var idi, oğlun, oğlun var idi. Şöşünü deyirsən? Yox, şöşünü demirəm, o ad nə idi, onun nə, o şünlə başlı idi. Şöşü də şöşü, şöşü. Yox, onu demirəm, o xalan oğlu var idi. Xalam oğludur da şöşünü deyirsən sən. Şöşü, şöşünün bir balaca işləri var, indi öz aramızda qalsın. Kolumbiyadan bu kəkliyotu biznesinə girişib. İndi gedib orada o biznesini genişləndirir bir balaca. Ona görə də Şöşü bu dəqiqə Kolumbiyadadır. Pul qazanır orada, biznesini genişləndirən kimi mənə zəng eləyəcək, mən də gedəcəm onun yanına. Şöşü alıb, Şöşü niyə götürməmsən? Hanı Şöşü, Şöşü adadır. Demirəm, Şöşü Kolumbiyada, tupoy gedə. Şöşünü deyirsən sən. Sən, onu bək görüm, eşdim Şəmkirdən villazad alıbsan burada qəşəng evin zadın var. Bəs niyə çağırmırsan ki, ay Şəmi, ay Şöşü, bir gəlin, bir ev gördü eləyin, bir evmi görün. Sən ev gördüyə gəlmişsən, Bəs nəyə gəlmişəm, O bu dəziyyət nə, çəkir, normal xəbər eləyərdin, o telefonda şey var, o vat, nə idi onun adı? WhatsApp. O söz deyəmirəm, mən o söz deyəmirəm. Ondan şəklini göndərərdim evin, qanaya gəlsən, o boyda yol nə gəlsən. O mənada demirəm, yəni ev gördü gəlirsən, şirinlik verirsən, pul verirsən, nə bilim, qonaqlıqdır, yer içməkdir. Bir gedək də görək sən o qəşəng evin nətərdir, nədə tikdirmisən, hansı dizaynı vermisən, bir oturaq, bir çay içək, gəl. Bizim evə. Də sizin evə. Gedək, sən yol tanıysan, bizim evin yol tanıysan. Qoy gedək, sizin evi deyirəm, Qoy. Baba brat deyirdi, baba brat mənim evim brat. Nətərdir? Nətər ev, nətərdir? Ke görüm bura, nə oldu, bə sən deyirdin villa belə getdi, ev belə getdi. Elə demişəm, elə demişəm. Ondan danışma, ondan danışma. O boyda evimə qonaq gəlmirsən, ev gördüyə gəlmirsən, əlində bir dənə çöp gətməmsən, bir konfetdən zaddan gətməmsən, adam bir evə gəldi, dənə bir əlindən nəsə alar, gətirəm. Bir deyən də, bir gəlin bir evi görüm, ondan sonra çöpünü də verəcəm, konfetini də verəcəm, cibindən pul da basacam. Cimmə pul basarsan, Üzvə baxmaram, götür cibimə bax, yaxşı. Gici-gici danışır, yaxşı dəmə, yaxşı, yaxşı, yaxşı. Sən Şəmkirdə nə inirsən axı, sən nə tər oldu gəldin düşdün Şəmkirə? Mən əslində Şəmkirliyəm dən, əslində mən Şəmkirliyəm. O vaxtı biz 47-ci ildə İrandan Bakıya köçəndə, o köçdədə oldu axı. Onda mənim əslində babam var, babam. Babam mənim tatardır. Tatardı, babam mənim tatardı. Nənəmdə bu Urqut var, Urqut millətdə, Urqutdan, oradandır. Bunlar nə tərsə tapışıb eləyib. Sonradan elə bir əslindən, nəslindən gəlib. Mən də İsmailidə İvanovqada anadan olanda, İsmailidə İvanovqada anadan. O tərəfə də anam. Elə bu riyaziyyatda var, toplananlarla cəmin fərqi toplanan
Nətər idi o, toplanan fərq toplananda o dəyişmir, dənə nəyisə dəyişmir. Bildik, ona görə də mən Şəmkirliyəm, nərə, mən səhərdən deyirəm, mən Şəmkirliyəm deyirsən ki... Keçin dəfə demirdin mən İpək yolunun, həmə? Elə demişəm, elə demişəm, onu getdim dəyəkləşdirdim dənə, elə demişdim, getdim dəyəkləşdirdim. Eşsən, sən demə bu İpək yolunda sancılar tutub, İpək yolunda sancılar tutub dənə, bunu elə yavaş-yavaş çatdırıblar Şəmkirə dənə, çatdırıblar Şəmkirdə. Villan var, baseyni, jacuzzisi, nə bilim nə, bütün şəraiti, qəşəng yaşayırıq, qəşəng nə bilim, hanı bəs o ev? Elə demişəm, elə demişəm. O evdə eşitsən, mən bu arvatla dalaşandan sonra, da, bu şey, qayıtdı mənə deyir ki, çıx evdən bayra, çıxartdı mən evədə, mən də öz kişiliyimə sığışdırmıram axı, qovdu da mən evdən, ki, boşanmı, Mən də məcbur gəldim bu evi götdüm, kirayə götdüm. Sən nətər kişi, sən arvat sən evdən qovluyub, sən başın xarabı qalacaqsın. Yox, da sığışdırmadım da, bilirsən sən? Hə, bilirəm. Yox, ora getmirəm. Dava salacaqlar, ora getmirəm. Dur, gəl mən. Yox, əl qol uzadır. Mən öz kişiliyimə sığışdırmıram. Gəl, mən sizi barışdıram. Yox, gedən də öyrəm. Mən nəyə gəlmişəm Bakıdan bura? Yaxşı. Dur, gəl. Orda əl qol uzadır, qoyma ha. Əl qol. Mən beynimi xarab eləməsin o zaman. Yox, eşit, bəlkə sən canı lazım deyil. Gəl, görürüm, ay fəlakət. Eşit, bəlkə lazım deyil, boşanma, lazım deyil. Lazım deyil, niyə lazım deyil? Apasın adam deyil, apasın adam deyil. Gün kimi evi qoyub gedib gör, harada yaşayırsan sən, sən nətər adamsan, ay fəlakət. Bura gəl, özünü biraz ələ al, sən evin kişisi. Yox, eşit, sən lazım deyil, keçən dəfə qışqırdım üstünə, dedim evin kişisi mənəm, sən öp bıçaqla düşün ustandır, gündən qaçdın. Yox, lazım deyil, sən özünü ələ al. So, yumruğunu sıx, evin kişisi sənsən. Evin kişisi. Qoşub elənə bu dəqiqə bütün hər şeyi mən özüm düzəldəcəm də, sən narahat olma. Dosta, sən mənə de görüm. Bu nəyə görə yola getmirsiniz, nəyə görə dalaşırsınız? Bax, onu bilməliyəm mən. İşte, biraz sakit dayanlar, səsinizi işte. İşte, mən işəm. Bu arvatla yaşamaq olmaz. Niyə? Bu arvat, deməli evin bütün bazarlığı mən eləyirəm axı, mən eləyirəm də. Bütün günü evdə bazarlığı eləyirəm, bu ev zadı yığışdırıram eləyirəm. O gün də oturdum fikirləşdim ki, nə olsun arvatımdır, bu da arada əlin cibinə salsın da, arada əlin cibinə salsın, salın. O gün də mənə əxlaqsız təklif eləyib, çox üzr istəyirəm. Əxlaqsız təhrif edir, mağa qayıdır ki, deyirəm, bəlkə uşağımız olsun, mağa deyirəm, mağa deyirəm. Mən də uşağı ilə də mən təşkil edəcəm, barbar nağarıram mən, qırdıq. Qayıtdım, dedim ki, bəs bir şey də sən elədən, bu evdə bir, əlin bir şeyə elədən. Yaxşı, burada deyirsən, başqa yerdə demə. Sən evin kişisən, geri gəlsə bazarlıq da eləməlisən, geri gəlsə, nə bilim, o uşaq məsələsini də həll eləməlisən. Bazarlıq eləyirəm, evi yığışdırıram, silirəm, süpürürəm, heç bir problem, yeməyin vaxtı vaxtında verirəm. Bu da uşağı təşkil eləsin, elə hamısını mən eləyərimsə, nağarıram, elə sənlə yaşayardım, bu evdə, nağarıram. Yaxın qanunlu budur, belə mənlə qanunun azadından danışmayı, biz qohumuq, dostuq, qardaşıq, mənlə qohumun azadından, çağırmadan, yatıb, mən çıxıb gedirəm. Narahat olma, dur Görün ki, gəlir sizin qabaq. Yox, gəlir, mən qaçıram, əmin olun. Bu nədir? Bıçaqla zaten mənim üstümə gəlib. Onu aşağı sal. Bir dəqiqə deyən. Onu sal aşağı. Özünə gəl bir tərəf. Onu sal aşağı. Sol. Sal. Bax belə deyən. Gör kim gəlib. Evinizdə Şəmi gəlib. Bu cür hörmətli adam gəlib. Sən də bıçağı götürmüsən əlinə ki, səni belə yortacam, belə nağılacam. Şəmi sən gəlmisən, nə sən bilmirəm. Gör kimi Türkiyəyə gedirdim mən. Lazım idi mənə bu tupoy fəlakət. Deyən var. Mən də gəlmişəm ki, maraqlanım görüm nə olur, probleminiz nədir? Bəlkə sən indi müğənniliyə başlamaq istəyirsən. Bəlkə indi utanırsan fəlakətə deməyə. Problem yoxdur. Mənə denən, yəni bu müğənnilikdir, zatdır. Onların hamısını düzüm qoşub, amma boşanmayın. Boşanmayın, siz bir-birinizə çox yaraşırsınız, cəhamat sizdən danışır. Nə bilim, Angelina Jolie, Brad Pitt, nə bilim, fəlakətlə Rəmziyə. Bax, belə siz konkret cütlüksünüz, bütün dünya sizdən danışır. Bir dəqiqə deyən görüm, ay qızım, niyə dalaşmayın, ya xayiş eləm, dalaşmayın. Gəlin, bax, mən Şəmi o boyda yolu Bakıdan durub gəlib bura ki, sizi barışdırsın. Sən də bıçağı götürmüsən, çıx, nə olub, belə şey olar. Yalnız
хорошо, цай хорошо. Без огольян хорошо, цай хорошо. Karusel, karusel, gel. Pulu ver. Çek. Gel. Pulu ver. Çek. Pulu ver. Geydirmə puldur. Nizami nə olursan? Ha? Atavarla borcumu versin ha. Çek. Çek. Karusel, karusel. Günəş, fırlanan günəş. Gel, gəlmisiniz? Salam. Salam. Nə oldu? Nə qədər yığmısınız? Azdı. Azdı. Buna da gəlmişsən aynı aynı. Gəlib burada gizli şeylər etsən. Get sən 30 manat, sən 40 manat. Getdiniz. Davay. Dələ, ayı, nə bilim nə. Fındıq yemin orada kölgədə. Karusel. Qaxsa gəlmə. Gəlmə dayan. Dayan orada. Nə olur? Al, gəlmə. Orada dayan. Sağ, dayan orada. Belə danış. Hədi niyə axı? Yaxın gəlib bərəkəti qaçırdacaqsan. Hə, dayan. Dayan. Gəlmə. Hədi nə olur? O bir səni. Şaşanı, şaşı. Anı, ağacdadır. Gülürsün məni. Ayaq saxladı. Duyan görək də çağamat baxır eləyir. Nə olur, hə? Siz xeyrə gəlmirsiniz heç vaxt. Siz həmişə gəlmirsiniz. Nəsə bax gül kimi işləyir. Bu şey burdasan bərəkət qaçdı. Ay, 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 olsun axı. Əvvələ salam. Salam. Ay, sağ ol. Salam. Nə deyirsən, ayaq saqqal? Sağ ol, çox qəşəng. Sən gəlməyənə kimi çox özümü yaxşı hiss edirdim. Gəldim, uca nəsə hiss edirəm ki, davlənim qalxır, ürəyim ağrıyır. İstəmirəm səni görmək. Gəlmir. Bir diyan görüm, bəlkə bir xeyir iş üçün gəlmişəm. Bir hər dəfə gəlib səndən pul almayacağam ki, bəlkə başqa işlər də var, bəlkə özüm pul verməyə gəlmişəm. O faizə götürdüyün pulu niyə qaytarmırsan? Yaxşı yadıma düşdü. Yadın. Hə, yadında deyir, ağsaqqal. Biz danışdıq da, ha? Biz pulun yarısını verə bilmirdim. Dedim ki, səni polisə verəcəm. Sən dedin ki, hə, yaxşı, haqq hesab oldu. Yadına deyir. Polis lazımdır. Yadıma düşdü. Yadıma düşdü. Ağsaqqal. Bəli. İşin xeyir iş üçün gəlmişəm mən bura. Xeyir iş? Hə, xeyir iş. 50% mənimdir. Başqa cür mən bu işlə heç qulaq asmaq istəmirəm. 50%. Hə, bir qulaq as. İstəmirəm, get. Hadi, axıra kimi qulaq asdana nə olar? Deyirəm. Sən hər zaman ağsaqqallığını eləmirsən. Sən hər zaman öz sözünü demirsən. Sənin nəfəsin hər zaman bizim üstümüzdə olur. Sağ, sağ. Ona görə də istəyirəm ki, bu dəfə də bir ağsaqqallıq elə, bir sözünü de. Rəqs eləyən də elə. Yo, yo, mən yenə göbəy rəqsiniz abi. Belə şey. Ağsaqqal bir diyanlara bir axıra kimi qulaq as. Nə olur, hə? Ağsaqqal. Bizim bu qohumumuz indi o gicdə olsa, biraz indi tufoyda olsa fəlakət. Ailəsi dağılır bunun. Gör nə deyirəm. Dağılır. Ailəsi dağılır. Bu insan boşanır. Yaxşı olur. Ay, qırğın dava. Arvadı üstünə vilka çıxardır. Ta nə bilim, kafanca çıxardır, tüfəng çıxardır. Nə qayrı eləyir, ailəsi dağılır. Yola getmirlər. Tupay. İstəyirəm ki, gələsən, bir ağsaqqallığını eləyəsən, bir nə bilim, xeyir duandan verəsən ki, bu ailə yenidən birləşsin, xoşbəxt olsun. Gedək baxaq görək necə dalaşırlar. Nə atır, vilka çıxardır, bıçaqlayır, elə şeylərə baxaq. Yoxsa gedib nə barışdırdın? Heç bir marağı yoxdur adamın ordakı. Gedib cicişə. Ay, ağsaqqal. Bu günə kimi qəşəng anlıqlar eləmisən. Bu günə kimi oturmuşuq, yemişik, içmişik. İndi heç olmasa bu gündən də sonra bir ağsaqqallığını elə də. Da indi yaş da ötür yavaş-yavaş. Hani cavanlıq, hani cavanlıq? Bayaqdan olaya yığıram, götürmür. Kətəyə mesaj yazıram, cavab yazmır. Hani cavanlıq hardan elədin? Ay ağsaqqal, hədi keçibdən o cavanlıq qutardı. İndi 69 yaşım var. İndən belə ağsaqqallığını elə də. Məsələ 69 əsl elə cavanlıq eləyən yaşda. 69 gəl, gəl. Hədi gəl ağzına gələn danışma. Gəl, gəl. Çıxın da bayaqdan fırlanmışsınız nə istə oturmuş sonra. Çıx. Dur, baxsan dur. Durun. Gəl, sana görə iki kırık fırlandılar. Kim verə? Pulunu kim verə? Yaxşı, ne yapsak kal, yaxşı, yaxşı. Gəlin. Bak, koy. Gəl, bağla gəl. Bayra. Çıxın, çıx. Çıx, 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 çıx. Tez ol. O pulu da denem qaytarsın. Gəldim. Getmirsiniz. Niyə bir-birinizdən dava-davaş salırsınız? Olmaz. Bir-birinizə can deyin, can eşidin. Ağsaqqal sənə pis söz deməz. Həmişə mehriban olun bir-birinizlə. Gəldin evə, yedin, içdin, uzandın yerinə. İndi nə bilim, gətirsiniz, yatın, yatmırsınız. Nə bilim, özünüz bilərsiniz, yatmayın. İndi nə istəyirsiniz onu eləyin, amma səsiniz çıxmasın. Mehriban olun, sakit olun. Bir-birinizin dediyi o birisinin boğazından keçsin. Bildin nə demək istəyirəm? Nə, su girdi, qaba oldu içməli. Ha, içində bu suyu için. Niyə içmirsiniz bu qədər su var əlinizdə? Adam var ki, 69 yaşı var, bir qurtum içməyə su tapmır, dodaqları patlayır, tamam, qıpqırıdır. İçində su doludur. Gecə gündüz bu sudan için.
Bax, müəllim, gördüyün kimi bax bu aparatdır. Gecə gündüz işləyir. Nə danışır? Qəşəng tərtəmiz saxlayırıq. Uşaqlar orada meyvələri sılıq sıxırlar. Aha. Onun şirəsini doldururuq bu qaba. Heç olmasa baxırsan yağlı verir. Bir dəqiqə, bir dəqiqə. Gəl bunu görüm. Bir dənə bunun dadına bax şəmmə. Bir dənə bunu. Hə, cəld işlə. Cəld işlə durub burada mənə baxır. Bu təzə buraxırıq bunu şəşə. Xəbərin yoxdur ki, tır ora meyvə gətirib boşaltmısan. Bəs soruşmursan mı meyvə nə üçündür? Meyvə nə üçün düşür? Mən niyə xəbərim yoxdur? Niyə xəbərim yoxdur? Hə, biznesimizi genişləndirdikdə xəbərim yoxdur. Orda uşaqlar meyvənin şirəsini sıxırlar, doldururuq bu qablara. Getdi bazara satışa. Qəşəngdir, şöşə. Hə, bizimkilər deyəndə şöşə əmin edirik. Nə danışırsan? Hə, evdə paint proqramı yoxdur, qıraqdan bassan çıxır belə. Disunuq. Disunuq. Özüm onda belə işlərində var imiş. Bunu eşidirsənmi? Bu portakallıdır, bu başqa nəsə var? Hə, bunun alması var, meyvəsi var. Bunun karalyoku var, bunun bananı var, cilası var, narı var, bunun soğanı var, kartofu var, badımcanı var, əti var, unu var. Hə, nə danışırsan? Hə, onlar zarafat edir. Nə meyvəsi desən var. Sponsor: Qızıl Quyu Limonadları. Davalodya. Da-da-da, ruski vkus vsyo. Kusnu musnu. Da-da, prikhaju. Çerez, çerez, ses yavru balığa qıraq. Allah, bəs sürün də, bəs sürün də. Hələ çox, hələ çox. Nə qədər gic yerdə qoyasın sana? Nə olur, bəs? Bir işçi verin, mənə bir kömək eləsin də. Da, benim qırıldı yeri mənim yeri dayı. Nə bilim, fəlaşət ayaqlarını uzadıb orada dincəlir. Ağsaqqal girib internetdə qız pişirir. Bir dənə gəlib kömək eləsin nədə mənə də. Sən demədin ki, sən ay ki, qoy iş yaxşı getsin. Sənə işçi qüvvəsi verəcəm. Hani bax işçi, bax hani. Hədə iş gedir də yaxşı, nə olur, qoy bir maşın aparaq da olduraq, boşaldaq. Apar qoy onu maşına. Alay, mənə kömək eləyin dədə, gec yerdə qoymuşsun mənə dayı. Sən yüklə, sən yüklə. Mən yükləyirəm dədə, vaxtana kimi. Bunu boşaldım, gəlirəm, hazır ol. 10 dəqiqə dincəl, 10 dəqiqə mən burdayam. Dayı, bəs, dayı, bəs, dayı, Sponsor: Русский вкус. Let's go dance! Andera ho! Ladies and gentlemen, let the show begin tonight! Around Zone Zone! Telefon ekranda ayrı. Oh, one minutos, one minutos. Hello, Shoshu Mores. Oh, hello, amigo. Oh, Lombardini de Caldiano Calambino. Yeah, yeah. Oreco narcoticano campano. Heroino, hey, tanquilano. Yeah, yeah. Oh, Babreno, oh. Oh, no, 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 no. Just a feres to narcotic in teraco anasha manasha kanasha. Yeah, yeah. Okay. Okay, 1 million, eh? Yeah, yeah. Okay, amigo, oh, barbos, salut. Okay. Bu hardan zəng elədə? Hə, ağsaqqal. Mən ağsaqqal, mənəm. Şəmidir. Ağsaqqalın telefonuna zəng eləmsən? Hə, hə, hə. Ağsaqqalın telefonu. Hə, yaxşı.
Necədir işdə? Nətər olacam, əyli gil-gil suallar verirsə, nətər olacam, əyli qalmışam bir dənə gicin əlində. Gəlmişəm, düşmüşəm, bütün günü Şəmkirin küçələrindəyəm. Ay, bunu barışdır, onu barışdır, bunu barışdır, onu barışdır. Nə bilim, bütün günü stres, mres, zad. Çıxıb getmirsən orada indi biznes adı ilə, nə bilim, iş adı ilə, Allah bilir indi nə işlərlə məşğulsan orada. İnanırsan Şəm, bir dənə zülümlər çəkirəm, bir dənə zülümlər çəkirəm. 45 dərəcə istinin altında işləyirəm. Görəndə elə yandan gələn o qızların səsi, nə bilim, orada muzikanın səsi. Uşağam mən sənin üçün, şöşü. Bilirsən sən də. Eşdirsən, 6 sot torpağa ot əkmişəm. Ot biznesindən məşğulam burada biraz. Ay, əclat gədər, mən bilirdim. Sən mənə deyəndə ki, biznes plan, nə bilim, orada böyük iş var, iş adamları ilə görüşüm var, nə bilim, nə var. Dedim, bu əclat Kolumbiya elə belə şeyə getməcək orada. Ay, nə əkirsən sən orada elə? Elə keşini, şüt, nəm göyətini, həm mənə. İnandırım səni, bir dənə otlar bitib, 2 metrə yaxın. Qalofqa. Bilsin, elə mən də gələrdim bu dəqiqə, ot deyirdik orada ikimiz bir yerdə. Gələndə nə gətirim sənə? Nə bilim, ürəyin nə istəyir gətir də, elə sual verirsən sən də. Nə gətirəcəksən ki oradan güya? Yaxşı, yaxşı, başla. Yaxşı, yaxşı, şuş, yaxşı. Yaxşı, axırıncı dəfə olsun ki, sən mənsiz harasa gedirsən, yaxşı? Özünə yaxşı bax. Davam, davam. Görüşərik, sağ ol. Hola, gəl, Meksiko, hola. Boyda gədədi, gəlmişəm Bakıdan bura ki, bunun söhbətini həll eləyim. Nədir, nədir, arvadından yola getmir, dalaşırlar, nə bilim, qırışırlar. Gic-gic şeylər üstündə, hələ dəqiq bilmirəm nəyin üstündə, amma ortalığa çıxacaq da nə söhbətlər var burada. Sən olub, Nəsə, bayağını sudurğası var, əsir nəsə. Fəlakət? Sən qorxudan əsirsən bilə? Yox, sudurğası, qorxudan. Uzaq görürüm ayağını, Diyantan, diyantan. Gülüm mənim başıma. Özünü ələ al, sən evin qorxmuram, kişisən. Qorxmuram, mən kişiyəm, sudurğa var ayağımda. Evin kişisən, özünü bir ələ al bu, olmaz işi. Yaxşı, eşdirsən, sudurğa var ayağımda, ondan əsir. Yaxşı, yaxşı, fəlakət, başqa yerdə eləmək söhbətlər, özdə. Mənam gəlif düşüb, utansam da, yerə girsəm də mən o sualı verməliyəm sənə. Necə eldir siz, evlisiz, bax, ailə həyatı qurumsuz. Bir uşaqdan bir fikirləşməmişsən, bir nəsə bir ortalığa bir şey çıxarırsan sən. Mən bu uşaq söhbətini xoşlamıram, Mən bayaq danışdım da sənə. Bu uşağı da məylədim, nə oldu? Nə oldu? Bu uşağı da məylədim, nə oldu? Ona görə keçən dəfə mən uşaqlardan öyrəndim. Öz uşaq söhbətini mən həll eləyəmmirəm. O uşağı deyir şey gətirir, o... Nə idi onun o hacı, nə idi o hacı? Hacı Ramiz. Yox, Hacı Ramiz, gir-gir danışsan, Hacı Ramiz. Hacı Yaşar. Nə Hacı Yaşar, dəlisən ağza gələn danışma. Hacı Şakir, kim gətirir? Ağza gələn danışma, o hacı yoxdur, o nə idi o hacı Leylək. Deyir, Hacı Leylək, gətir, Öyrəndim, o Hacı Leyləyə də tanışlıq tapanmədim, eşdən. Hacı Leyləyə tanışlıq tapanmədim. Sonra öyrəndim, uşaqlar dedi, o göylə o səbət. Nə idi o, səbət gilas məsələsi nə idi onunla gəlir? O yerə, o söhbətin buna uşaqda heç bir dəxli yoxdur, Allah tutar, arvad, Allah tutar. O arvad, bax, oradakı arvad düz eləyir səni boşayır. Başa düşdün, mən də onun yerinə olsaydım, mən də səni boşanmışam. Ağza gələn danışma, o arvad deyin keçirəm, sən olsan mənlə boşana bilərdin, başa oynasan, ben dəlisən, ağza gələn danışırsan. Ağza, heç sən o Hacı Leyləyə tanışdığın yox. Az danış, Elə özüm alır, özüm səni saxlayır. Qəşək mənim obyektlərim, mənim qəşək pullarım. Mən varlı oğlanam. Mən, yəni, aqsaqqal mənim belə klişka kimi deyirlər də, aqsaqqal. Əslində, mən zavar oğlanam. Mən, doğru ki mənə, idmançı, hər şey, hap-hup, mən düzeyniyəm bütün günü. Səni alın, yağ, bal içində səni saxlayacaq bütün günü. Ayaqsaqqal, cəmaat nə deyək? Cəmaat nə deyəcək? Sevdiyi, azad bir quşdur. Mənim də indi azad bu sevdi quşum, qonum sənin sevdi quşuna. Burada pisinə bax, cəmat nə deməlidir, Ay, Asaqqa, gələrəm, ölüb eləyər sənə üstümdə qalarsan. Sən qəti mənə görə pejivan yazaq keçirtmə. Sənin kimi gözəl hanımı, gözəl arvadı olan insan heç ölər, heç sən zəmən... Biz nə qarşısın burada, Yeki kişisən, mən sən gətirmişəm bura ki, sən gəlib burada aqsaqqal öyüd nəsiyyəti verəsən, sən gəlib burada ailələri birləşdirəsən, barışdırasan, utanmırsan, Yola gətirdən, da kızı bayaqdan yola gətirdən. Görürəm elə nətər yola gətirirsən, sən prosto yolun deyəsən başqa da, azmısan əmin o yolu. Bilirsən mənə, bax, fəlakət tipoyun biridir, ayrılacaq bu ilə, düzdür, bu da qalacaq kiməsə başqasına qismət, elə başqasına gedincə gül kimi qızdır, elə mənə qismət olsun. Qoca kişisən, sən az danış görmə, yeki kişisən. Haram qocada, qoca mən bayaqdan səhətləm. Dur ayqa, bas bayraq, dur ayqa. Bu da mənim aqsaqqalım, mən də aşaqda rahat oturmuşam fəlakətdən ki, bu indi orada. Dur, bas bayraq. Bayaq dediyim nömrəm, 55-i var. Onu istəqər gəl, yaradan istəqər. Demirəm ki, mən belə əsibəndə.
ayaqqabılar bir-birindən. Gözəl! Bir dənə buna bax, qardaşım. Bir dənə buna bax. Ay, Haydi mədəni yerdi, ye burada, cəhamat baxı qıraqdan, hamı görür. Nə olur, nə görməmişdiyinə salmışsan, nə görməmişsən tort. Sən neçə dəfə demişdin ki, mənə McDonald's apar, sən demişdin McDonald's aparmadın. Haya, McDonald's-dur, bura Şəmşirindir, Şəmşirin. Nədir, Şəmşirindir, nəydi, nəydi? Nədir, yaxşı da, nə cəhamat baxır orada, bəsdir, özünü ağırlaq var, özünü mədəni apar, hə? Əsəbdən yeyirəm, əsəbdən yeyirəm. O qədər bu arvad məni əsəbləşdirib ki, mən indi əsəbdən yeyirəm də, əsəbdən yeyirəm, əsəbləşdirib. Bəs biz də gəlmişik o məsələni həll eləyək də, ay fəlakə. Mən səni bax belə görə bilmirəm. Bir qohum kimi mən sənin bax bu vəziyyətini görüb acıyıram. Başa düşürsən? Hə. Onun burnundan gəlsin, onun burnundan. Yaxşı, kövrəlmə. Ay, sir görəmirəm, mən əsəbimdən beləyəm. Deməli onun burnundan gəlsin. Mən evi də yığışdırırdım. Bütün hər şey təmizlikdir, silməkdir, süpürməkdir. Ha, səhərdən axşama kimi mən evəlli eləyirəm. Axırda da yorulub yatıram. Bu da mənə deyir ki, mən səni istəmirəm. Ay, qışqırma. Mən beynimi xarab eləməsin. Bu evin kişisi var. Ay, bəs mən nə deyirəm? Mən də gəlmişəm ki, o söhbəti həll eləyək ki, siz dalaşmayın, siz qırışmayın. Mən nətər eləməliyəm, Şəmi? Mən nətər eləməliyəm? Bütün gün evi sil, süpür, yeməyi bişir. Ay, onu şeylə. Axırda da yıxılıb yatmalıyam da mən. Nağarmalıyam. Ay, o yıxılıb yatmaqlarındır ki, arvad səni boşuyur. Ha, mən nağarmalıyam, yorğunam. Mən nağarmalıyam, yatmamalıyam. Yatmamalıyam mən, nağarmalıyam. Ay, sən bunların hamısını elə bir şey təz ayaqqabı Desəm, deyəsən də. Get sinəmə, mən bir şey xarab bax. Neynirsən? Sən burada neynirsən, ay Şirin? Tanıdım axı mən burada haramçılıq işlərdə. Burda nə qədər haramçılıq olar? Kimdir? Kimdir? Kimdir özü halalçılıq olsun? Qohumdur, bu da qohumdur. Yəni deyən də, girişdim alıverə. Alıver, nə alıver? Ərim gətirir ha. Donanım da, aləm boyan buyam. Kıstati, Şəmin. Sənin əynivə bir dənə kurtka var. Hədi kurtkanı neynirəm mən burada söhbət edirəm. Hə, şirin də şirin bizim. Bir dənə kurtka var deyən ala suya davamlı. Nə bilim ala o da davamlı. Gülləşəcəyim bu kurtka bir sən nələr görür. Sən can bir dənə qıyım bax. Sən can Şəmin. Hədi neynirəm mən kurtkanı. Özümə bax qiymət heç nə sevmirəm. Heç nə sevmirəm. Tanımadım sən kim bu kimdir sən? Bir dənə rezan tanıyırsan məni. Bir dənə bunu deyin sən can. Neynirəm mən bu kurtkanı. Özünə ha. O da davamlı yanmır. Ha, yanmır. Nətər o da davamlı, hə? Yanmırsan? Yanmır bu. Kinə yanmırsan? Yandır bax. Bir dəqiqə yan, bir dəqiqə. Yandır, yandır görən yan. Açıb, bunu yan. Yandır. Ay, şey, o da davamlıdır, hə? Ara yandırıram da, bu yandı, hə? Tüpür üzümə. Hava verin dışarı. Şey. Yan. Bax, yan. Özüm sən, mən sən, sən. Yandır, yandır görən, hə? Bax, yan. Ara yanır. Ara sən yanır. Ara yanır. Bu nədir ala, bu nədir ala? Budur sən çıxdın. Bu nədir ala, soxuşdurublar bunu mənə, bu nədir ala, soxuşdurublar çıtaylar ala, bu nədir ala? Şirin, yeri çıx, get mən söhbət edirəm. Vay, vay, biyadır oldum ala. Yedi dön, dön, görsək, beynimi xarabəndə. Şəmi, ara deyən də, Şəmi, bir dənə buna bax. Varındır, da varındır, ala, bilir əmin varındır. Gəl verin, baxdan pulunu istəmir. Pulunu istəmirəm, qurbandır. Ama deyən, ala bu gizli çana, gizli çana bu. Bir dənə buna bax. Şəmi, ala, qulaq asla. Bax, bu ayaqqabı nə ayaqqabı? Gündün, qaçıl, qaç! 15 il zamanət! Buna bir şey oldu, gəl bu ayaqqabı çırp mənim başıma! Baxın, bir dənə buna bax, bir dənə böl bunu! Böl bax da, ay bax da! Ay materiala bax! Bu nədir ala? Hə, bu nədir? Hə, bu geydirmə ayaqqabıları hardan tapıb gətirirsən, kutqaları hardan tapıb gətirirsən? Yeri çıx, get camiyadan işin var, söhbətin var. Yedi oynadı, oynadı, görsə söhbəti, beynimi xarab edir. Bu ne bölümdə var, bu ne bölümdə var? Bu çıxaylar mənə də, soxuşdurum. Ona görə deyirəm ki, sən bu məsələləri çox ürəyinə alma. Bir dənə, sənə qurban bir dənə, bu qal bəyimizə deyir. Şəmi, ay Şəmi. Ə, nədir? Sənə saat deyim, saat! Mən nə edirəm o saatı? Varımdır saat, nə edirəm onu? Taxtın qolu bax. Çıx şəhərə, qızlar şüdəy dalınca. Saatı bax, vaxtı diyandır, gecikdir, nə bilim, o yan, bu yan. Özü bu elə-belə saat döyürüb, dünyada 300 dənə. 50-sini başqa ölçü alıb, 350-sini mən. Axıncı bir dənə qalıb. Sən də Şəmin, bir dənə. Nə edirəm mən? Qiymət söhbəti eləmə! Qızlar söhbəti eləmə! Özünə! Çox sağ ol. Gəl, gəl qabaqda, gir dənizə, baseyniyə, çim. Su, suya girsin, saat xarab olmur. Saat xarab olmur da qarış. Diyanmaq söhbəti yoxdur, inanmırsan? Ara, diyan, diyan. Nə edirəm mən saat, açı? Ay, yaxşı, gördünüz? Baba, suya girdim, çıxdım, çaya. Baxın, bax, bax. Bu nədir, ala vaxt diyandı ki, işləmir ki. Yenə çıx, get burdan, kütahis kimi malları gətirib mənə soxuşdurur burdan. Məlkə su xarabdır, məlkə su xarabdır. Su xarabdır, bu düzdür, su xarabdır. Saat bunu niyə belə oldu? Saadı, madı, hamısını at bir qırağa, at. Tulla, o geydirmə mallarını qoy bir qırağa. Padvarı gəldi, saat məni ye. Eşdirsən mi? Su xarabdır, bu düzdür, hə? Bizim bu fəlakət qardaşımızın problemi var. Öldə ciddi bir problemdir. O sənin uzaq qohumun var idi, ha? Bu fəlakət kimi almışdı Göyçayda? Hə, sənin uzaq qohumu, ay sağ ol. Ay sağ ol. Ondan yola getmirlər. Dalaşırlar, qırışırlar, nə bilim, daha bir-birinə dedikləri o söyüş, o söz qalmır. Mən deyirəm, ha, o deyir mənə. O deyir, hə, özü düz deyir, çoxsun o deyir. Yəni bu az deyir, amma çoxsun o deyir.
Ona görə də istəyirəm ki, sən bir uzaq qohum kimi, yəni həmin o qızı uşaqlıqdan tanıyırsan, gözünün qabağında böyüyüb. Bəlkə sən nəsə bir qohum kimi yaxınlaşasan, deyəsən, başa salasan ki, bunun boşanmağını bütün el alim bildi. Hə, mənə də boşanmaq. Ara nə boşanmaq ola? Siz xəstəsiz, ola nə boşanmaq ola? Mənim nəsində boşanan olmuyor. Ay, sağ ol. Sən olsan, bir atan bir kəyət. Bir kə. Sən olsan xaram özümə nə boşanma ola? Qalxar, sən nə danışırsan? Ay, sağ ol. Ona görə deyirəm ki, get o qızı başa sal ki, bu boşanmaq zad söhbətin zadın yığışdırsın da ayıqdır. O mənim yanımda belə söhbətlər eləmir ha, boşanmaq o yan bu yan. Dur, durun. Başa salmaq lazım. Mən gəlib 2 kəlmə danışım, onu həll edim söhbəti. Durun, gedək o qızla söhbət. Ayıb dala, durun hala. Dur, bu kim idi bunun tanımı? Hədi şirindir də nə o qızın. Ayıb dala, nə boşanmaq ola? Adımız başa bura gəl. Boşanmaq. Gedək söhbətimizi həll eləyək. Ara yox yox yox, siz gəlməyin ola, mənim qohum mənim də otaq. Mən özüm bilirəm, girib içəri nə edəcəm, nə eləməyəcəm. Siz gəlməyin. Hə, bu cür gül kimi oğlan boşanır, o söhbətdə biz də olmalıyıq. Başa düşürsən, gedim görüm o qız nəyə görə boşanır, buna nə edib ki bu? Atam gəlməyin də, mən özüm girib söhbət eləmə. Eşsən, arvad mənim deyil, qoy girsin yanına da, mən icazə verirəm. Bax bunun da. Geri get söhbət. Siz gəlin bayırda. Bayırda. Yaxşı, qıraqda dayanıb bax. Qoy çəkirsin içəridə həll eləsin də, bəlkə var heç bir söhbətlər zadlar. Bilirəm axı bu. Yox, bəlkə gizli söhbətlər zadlar, məcəz. Sən də yaxşı gizli danışma. Mənim canım, oşqum, balım. Nə edirsən? Eşitim, başlamıyorsan qalak yaxındır söhbətdir, hə? Düz eşitmişəm. Mənim nəyim pis idi, nəyim pis idi? Səni kim aldı 90 ayda getdim? Bax, hər gecə sənə gəzdirirdim. Park, plaj, bulvar. Gecə 4-də kimi skamyakda yatırdım ki, nə var amma mənim balım gəzəcək orada, hə? Kimə də baxmadın sənə? Bəs də Şirin, sən də bu gün sabah söz verdin, almadın məni. Mən al. Məcbur oldum, ərə gəldim. Ay qız, niyə almadın? Biz xaric olan bir an işlərim, güclərim var axmadın. İnanırsan, hər gecə sənə fikirləşirəm, səhərə kimi yoxda bilmirəm. Nə qədər səni gözləmə Ağıl buruz kanalları var, baxıram, qol ısmış, no, yan bu yan, başımı qatıram. Sən niyə axı belə elə qalın? Allah haşdı, üzr istəyirəm, mani oldum. Allah, mən bana git, demə, gözlə, söhbət edirəm də. Mani oldum. Hə? İşte, papağım qalıb sən Allah, papağım qalıb sən Allah. Gökürəyə olsun, doğru papaq, bundan sonra sənə lazımdır, ay, yazın, götür, gəl, davam, gəl, gəl. İşte, ara, nə istəyirsən? Nə salınır, nə salınır? Ara, nə alınır deməli bilmirəm, özəç bana! Dava, gəl, gəl, dava! Ay, nə səs güydü burada, nə qarşısınız burada? Narat olma, Eşəm, narat olma! Elə mən üzr istədim, bağışda girdim söhbətə eləyirdilər, girdim söhbətlərinin arasına. Nə söhbət, hə? Nəsə, mehribancasına əlin tutub deyirdi ki, sən Allah bağışda, bağışda. Çəkil görüm bu tərəfə. Bağışdırıram, bir an bağışda, boşanmayın, yaxşı da o, baxın, baxın. Səni gətirmişik bura ki, qızın qohumusan, gələsən Nə? Ha? Dur ayağa, dur. Dur cəhənnəmə o barə, dur. Dur. Arvad alsan, bir də arvad alsan, onu arvad da deyək ki, sənlə boşanır. Nə var ey arvad da, boşanacaq, eşsən. Boşanacaq, ona heç kimi heçinə deyən deyil ki, arvad, mənim adım çıxacaq, mənim adım çıxacaq. Damad mənə fitnə zadlar çağıracaq. Sonra mən hansı qız alacaq, mənə hansı qız gələcək, mənim adım çıxılacaq. Sonra eşsən, sonra mənə deyəcəklər ki, yaxşı kişidir, arvad getməz deyəndən, qalar deyəndən. Ah!
Nə edirsən, hə? Tupoysan, gicdən, ağaysa, görsən otur. Bax, istəyirsən sən. Nəyə atıram, tupoyam, dəliyəm, gicdən, mən nəyə atıram ki? Xarab olub, fəlakət, bu hündürlükdən sən özünü atmaq istəyirsən, hə? Bir dənə arvada görə heç dəyərmi, sən özünü öldürmək istəyirsən, ha? Sənə yaraşarmı bu? Gicdən başın çatmır sənə, ağlın çatmır. Özümü nəyə atıram, hə? Tupoyam mən. Görmüsən, sabahat orada, burada qoymurlar axtınməyə, burada qoymurlar axtınməyə. Otmuşam burdakı birdən kim beləyən olsa deyim ki, xəbərim var, burada qoymurlar axtınməyə. Gicsən mən arvada görə özümü atıb öldürərəm. Arvada görə özümü atıb öldürərəm mən. Əlini vur elə gör ürəyimlə tər döyülür. Şəmi, eşdən. Burada otmuşam fikirləşirəm. Dedim sən də qoymusan da. Deyirəm ki, arvada nə var ey qardaş? Arvada nə var? Boşanacağam, mənim adım çıxacaq. Mənim adım çıxacaq. Adım çıxıb eləməyəcək. Fəlakət. Sən dur gəl, biz gedək Bakıya. Əlin bax diskotekada hansı qıza əlini uzatdın? Həmin qızda şəmi alırsan. Diskoteka hansıdır? O cəmaət səs-küy Hədə oynayan yer, lüboy yerdən əlini uzatdığın qızı mən səndən tanış edirəm, toyn edirik, pso, gəl gedək, ayıbdır. Eşdirsən, eşdirsən, o bayaq ölmək söhbətini dedin, ha, ölmək söhbətini dedin, o yaxşı deyədi, xoşmur. Eşdirsən, öldürsəm özümü, mənə tutmayacaqlar. Gitsən, başın xarabdır, əlbəttə tutmayacaqlar. Özümü öldürsəm, onda bəlkə öldürürüm, eşdirsən, özümü öldürsəm, bu arvad məni məhkəmiyə də verənməyəcək, aliment saxlanmayacaqdır, öldür, o arvadın da canı qutarsın, bizim də canımız qutarsın, yaxşı deyədi. Hara gedir? Dur gəl, dur gəl, getdi. Yaxşı, yaxşı. Yaxşı. Bəli. Bəy gəlinin dalında mələklər olsun. Çaxanəklər uçsun. Salut. Şampanski. Ax, sax, qal. Ax, sax, qışqırsın lan. Şampanski nə salut ala, nə kəpənək. Dayan, yığıram. Yəkə kişi ala, ayıq ala. Hamı səndən daşır ala. Kim? Ona hər eşək qola gedib fəlakətin arvadına deyirsən. Fəlakətdən boşan, gəl səni saxlayım. Ay Allah saxlamış, səni saxlan yazımda, ay bədbaq. Bakıdan rahana gələn kimi avtobusu 40 dəfə saxlatdırırsan ki, düşüm. Sən hansı günüm, ay gəzir. Yaxşı eləm, sən saxlamalsan onu. Yaxşı elə, krasab çıxam, gül kimi oğlanam. Əsil evlənməli yaşımdır, normaldır. Sən almalsan onu, itiyi verirsən, 30 ildir bir köynəkdəsən. Onunla niyə danışmırsan? Nə deyirsən anasən, mənə nə olub ala, mən nə olub gecəm, əyriyəm, bəyəm. Bəli, gecəsən, əyrisən, sən başında qarabdır. Qurumu sarıb, sən öz axsaqa səni sürüyərəm, baxmaram, axsaqda ağzıysan bir dənə şillə vıraram, para para ala. Mən, veteranam, mən bir yumruqla 30 dənə faşist öldürmüşəm. Nə olsun? Bir dənə fesilə başqada mənə ağzımı silah, heç nə deyə bilməzsən. Yaxşı eləyirəm, mən alacam o qızı, mənim alacam. Alacam, toyda eləmişəm, şeydə danışacağım. Dostlarımı gəlib səni burada sürüyəl ala. Kim deyəsən, kuruğun kimdir? Yığın çağırın, Matışkan Amir. Kim? Matışkan Amir, Fasuk Bezərfə. Başın xarabdır, adına bax on, Matışkan Amir. O gəlib maksimum mənim üzümə dura bilər. Başqa heç nə eləyəm. Hələ, bir ediyəm. Sən o qıza əfi çatsan, hə? Əfi çatsan, hə? Yaxşıyam, nəsə, ondanam. O nədə olsanız, söndürəm, ha? Özüm bilərəm, alacam, indi baxarsan. Mən, heç baxdım, kimdir bu? Sən indi cavab ver, hamı yanıb yavr olmuşsan. Sən elədin, sən çağırdın, bax, sən gəlin. Quruyub ayaq üstə mənə üçün qıza girişir ala, qız saxlayır ala. Yaxşı eləm, mən zaman oğlanam, özüm bilərəm. Sən nə danışsın ala? Utan, səsiniz küyünüz götürüb aləmi, damat sizdən danışır. Mən bura gəlmişəm Bakıdan ki, o fəlakəti barışdırın. Onlar xoşbəxt olsunlar, yenidən firavan həyat sürsünlər. Bu oturub burada qız bölüşdürür, bu oturub bu axsaqqal yaşında, bu axsaqlarını bölüşdürür. Utan, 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 utanı belə verəm, axsaqqal zatda döylən, gül kimi oğlanam, əsil elə evlənməli yaşımdır. Mən sənə deyirdim, mən krasab çıxam, krasab çıxana bura bax, quruyum ayaq suya. Axsaqqal, heç olmasa o toyda dediyin sağlıqlardan utan. Ay balam, xoşbəxt olun, oğlu qız olun, o sözlərindən utan. Piyanıydım, piyanıydım, yadımda deyil, heç nə yadımda qalmır. Sən də gəlib bax orada o qəşəng-qəşəng sözlər dedin, şeirlər dedin, qəzəllər dedin, ondan utan. Ay, mən nə bilirəm ki? Ay, bolsun sana, heç nə danışma, tıxın var danışsa, bayaq da belə-belə şeylər edin. Ay, şöşü, haradasan, ay, şöşü bu dəqiqə burada olmuşsuydu, bu dəqiqə yox. Heç deyiləməz, bir söz versən. Gəl, belə eləyir, belə eləyir. Qulmuş. Cicam, nə bilim, nə yəm? Ay, nə yəm? Sən ay, görsün. Bir şey olmamış, mən uzun qulaqam, nə bilim, nə yəm? Gəmə elə, fani dünya, nələr görmədim ki mən bu dünyada. Görəsən bu insanlar niyə belədilər? Heç kimə etibar qalmayıb. Bilmirsən dostun kimdir, düşmənin kimdir. Arada insanlara yaxşılıq eləmək istəyirsən, amma onlar səndən istifadə edərlər. Nə axsaqqal böyüdüyünü göstərdi, nə şirin köməyimə çatdı. Fəlakətdəki, eş, haradasan ay şöşü, haradasan. Sənsiz mənim bir günüm də olmasın. Hərdən bu 200 insanların əlindən adam yaşamaq belə istəmir. Nifrət edirəm elə insanlara, nifrət.
Ceyranım, xarici pasportun üstündədirmi? Hə, aşkım. Ux, sənin aşkın balladır. Otur, otur. Bu fəlakət, məlakət, axsaqqal, maxsaqqal. Hansı boş şey? Vardır hər bir yerdə hörməti, tapdı şəmin şaşır dalakəti. Yıxsın qohumlar, qardaşlar, cavanlar, qocalar, taytuşlar. Yenə mindir olay, hər mövsümdə yanar da yaşar da yar da şəhərdə. ATV edəcəkdir bunu sizə görə, baxsın hər kəs gülə gülə. Baş Pictures təqdim edir. Mən söhbət bizlərdən gedir. Baş Pictures təqdim edir. Bəli, söhbət bizlərdən gedir. Baş Pictures təqdim edir. Elad, mahnı maniyyəçiyə verərsən. Ey, satılmır o. Elad, qalq, qalq, qalq. Əmrəndə, yuxarıya, qalq, qalq, qalq.